Allah sənə qardaşdan əzizlərə varsa, kim səndir, onu çocuk olan tərəfindən dəsmanlıq edir, özü bilər, özü növrətindən. Ama o asla sayısını da verirəm ki, bir gürültü alıq istəyən, Nazım Bey. Bazı zəncirən başlayan qanama, Nazım Bey'dir, Tosun Zəncirənsidir, bir aşağıdır. Ne gəlsin indi? Ne geçiyor ya? O dadanana çapına da falan. Tüm bambaktır. Kaos olsun.